Surxay bəy, bir məsələ ilə bağlı da fikrinizi öyrənmək istəyirdik. Fikrə zəkatı az öncə qeyd elədiniz və təbii ki, Ramazanda hər zaman buna dair məlumatlar verilir. Amma istəyirdik ki, siz vətəndaşlarımızı bir daha məlumatlandırasınız. Necə etsinlər, qaydalar nələrdir? Fitrə sözünün mənasını gəlin ilk öncə anlayaq. Görək, fitrə nə deməkdir? Ərəb dilindədir fitrə. Fatara sözündəndir etimologiyası. Yaradılış mənasındadır. Niyə görə bu yaradılış mənasındadır? Çünki hədislərdə də qeyd olunur ki, Ramazan ayını bitirən insan günahlardan bağışlanır, sanki bir doğulmuş körpə bir uşağa bənziyir. Necə körpə dünyaya gələn bir uşağın günahı olmaz, Ramazanı da bitirən insanın günahı olmaz. Çünki hədislərdə qeyd olunur ki, Ramazan ayının ilk günü rəhmətdir, Allahın bir mərhəmətidir. Ramazanın ortası, yəni 2 onluğunda Ramazan əf bağışlanmadı və son 10 günü isə cəhənnəm odundan qurtuluş deməkdir. Fitrənin mənası, yəni yaradılış mənasındadır. Fitrə zəkatına gəldiyidə isə, bir daha qeyd edirəm, Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurası artıq Ramazandan öncə bir qərar, bir bəyanat, bir fətva, müraciət qəbul edirik. O müraciətdə də insanlar əhalinin nəzərə alaraq 5-10 manat minimum götürsək və ola bilər yuxarı həddə də insanlar ailə başına bir nəfər ailə üzvlərinə 20 manat da verə bilər. Yəni aşağı 5-10 manat civarındadır. Yəni, hər ailə üzvü üçün nəzərdə tutulur. Çünki bəzən adi bazarlara gedirsən, bir xurmanın qiyməti 3 manata da var, 20 manata da var. Yəni o insanın cibinə, kisəsinə uyğun, evinə və büdcəsinə uyğundur. Hər bir insan bunu edə bilər. Təbii ki, burada söhbət ehtiyaclı insandan getmir. Ehtiyaclı insan bu günləri çətindir, dolanışığı, illik qazancı, aylıq qazancı, maaşları zəifdirsə, o fitrə zəkatı verməyəcək. Yəni, fitrə zəkatı o insanlara düşür ki, o insanlar imkanı var, dolanışığı var və ümumiyyətlə maddi durumu yaxşıdır. Onlar da ehtiyacı olan insanlara qonşusunda, yaxınlarında kimlər varsa o yardım edəcək. Amma burada bir vurğu var. Mən bunu xüsusilə 6-cı zaraq qeyd edirəm ki, yəni bu Ramazan bayramında mən tutaq ki, fitrə zəkatında 50 manat çıxartdım. Əgər bu 50 manatı mən bir nəfər qonşumda ehtiyaclı insan varsa aparıb deyirəm, bu fitrə zəkatıdır. Bu şəxsiyyəti alçatmaqdır. Bu tərəfə qarşı ehtiramsızlıqdır. Və biz onu elə bir bayram adı ilə, əhval ruhiyyəsi ilə ona verməli ki, bugün bayramdır. Mən də istəyirəm, bugün istəyirdim bir şey alam sizə, amma ala bilmədim. Bu pul vəsaitini istəyirəm, verəm ki, öz ailənizə, balalarınıza xərc edəsiniz. Bayramda mən anlayışı yoxdur, bunu da bilək. Bayramda biz anlayışı var, biz vurğusu var. Yəni, bayram nə zaman bayram olur? O zaman bayram olur ki, yediyimiz zaman deyil. Yedirdiyimiz zaman, geyindiyimiz zaman deyil, geyindirdiyimiz zaman. Paylaşmaq. Bəli, o zaman bayram bayram olur. Sevindiyimiz zaman deyil, sevindirdiyimiz zaman bayram bayram olur. O zaman bayramın coşkusunda biz anlayışı var, toplum anlayışı var.